Salam əziz izləyicilər. Əziz izləyicilər, gördüyünüz kimi dəfələrdən Şəmkir rayonu Çınarlı qəsəbəsində yerləşən 1-ci Qarabağ müharibəsinin şəhid Etibar Həsənov adına olan məktəbi hər kəs görübdür. Bəli. Və istərdik ki, yenə də şəhidin anası öz sözlərini desin məktəb haqqında. Onun da ürəyi istəyir ki, adını daşıdığı oğlunun məktəbi tez və yaxın zamanda düzəlsin ki, ora gedən uşaqlar soyuqda xəstələnməsinlər. Onun da ürəyi şad olsun və indi özü sizlərə öz sözlərini desin. Mən bunu məktəbin qabağında da demişəm. O məktəb, o gözəl oğlan, qəhrəman oğlunun adına yaraşmır. Orada gör neçə yüzdən uşaq sayı oxuyur. Anayam. Əgər mənim oğlumun adına o məktəb gedirsə, qoy onun adına da yaraşdın o məktəb. Xaş edirəm üstündə dur. Mən bunun anasıyam. Amma məndən də, mən heç dillənmədi. Mən demədən bu məktəbin gələcəyində durasınız. O məktəb elə insanın, elə oğlunun adına getmir. O məktəb onun adına, mən bunu dönə-dönə demişəm. Yazmışam da, demişəm də, dəfələrlə yazsam da belə. Mən elə fikir verirəm ki, elə yazmağım da elə belə gedir, belə gəlir. Amma mən buna dayanmayacağım, mən buna durmayacağım, mən anayam. Mənim uşağımın, məktəbinin adına. Orada göz neçə yüzdən uşaq oxuyur. Heç o məktəb onun adına yaraşır, yox. Məktəbi bir deyilə görməyim. 90-92, bu da 30 ildir. 30 ildir deyə-deyə gəlmişik. İnanıram. İnanıram da, indən belə o məktəb elədir, qalan deyilir.